Yuxa yaya bilməyənlər üçün ən asan qoğal reseptini bölüşürəm. İstifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. 1 stəkan yarım ilıq süd, 1 stəkan ilıq su, 1 çay qaşığı şəkər tozu, 1 yemək qaşığı mayanı həll olana dək qarışdırdım. 2 ədəd yumurta, 1 yemək qaşığı duz, 200 qram xama, 150 qram əridilmiş ilıq kərəyağı və 1 yemək qaşığı sirkə əlavə etdim. Yarım çay qaşığı sarı kök və 10 stəkan unu hissə-hissə əlavə edib, qarışdırıb yumşaq xəmir yoğurdum. Üzərini örtüb 2 qat qabarana dək mayalandırdım. İçliyi üçün 2 stəkan un, 2 çay qaşığı rayzana, 2 çay qaşığı cirə, yarım çay qaşığı sarı kök, yarım çay qaşığı qara istiot və yarım çay qaşığı duzu qarışdırdım. Zəif odda unun rəngi dəyişənə dək qovurdum. Soyması üçün başqa qaba əlavə etdim. Ardından 100 qram kərəyağı əlavə edib umac halına gətirdim. Mayalanan xəmirin havasını alıb 12 hissəyə bölüb kündə etdim. Kündələrin üzərini örtüb 5-10 dəqiqə gözlətdim. İlk hazırladığım kündədən başlayaraq mərdanə ilə yaya bildiyim qədər genişlətdim. Üzərini yumşaq kərəyağı ilə yağladım. Qalan kündələri də genişlədib arasını yağlamaqla üst-üstə düzdüm. Qatlar üçün ümumilikdə 350 qram yağ istifadə etdim. Son qatın üzərini yağlamadım. Üzərinə basaraq oxleyin köməkliyi ilə yaya bildiyim qədər yaydım. Yağın təsiri ilə asanlıqla yayıldı. Təxminən 2 cm enində şəritlərə bölüb xəmri dartaraq rulon kimi burdum. Ortasında oyuq açıb içlikdən yerləşdirib bükdüm. Listə yarım saat mayalandırdıqdan sonra üzərinə yumurta sarısı və süd qarışığından çəkdim. Əvvəlcədən 200 dərəcədə qızdırılmış sobada üzəri qızarana dək bişirdim. Bu reseplə 20 ədəd orta ölçülü qoğal hazırlanır. Üzəri xırçıltılı, içi yumşaq olur. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!